İnşallah Heç yollanır. kəs. Müraciət ərzaq zat Bəli, yazdım sağa. yazmışam dəfələrlə. Sonuncu ərzam sentyabrda Bura olacaq. Bura nədir? Bura sizin mətbəxinizdir. Bura mətbəximizdir bu. Deməli şey bu zirzəmidə, yəni bura zirzəmi yeridir. Zirzəmidir, binanın zirzəmidir. Bura nədir? Bura yataq otağıdır. Bura sizin yataq otağınızdır. Aha. Buranın içi pəncərəsi yoxdur yox, da, yəni. Yox, havası. Və bu otaq nədir? Aha. Aş görüm. Belə əyilib girirsiniz bura. Aha. Ya bak kanada sevamı. Ha, burada bir otağınızdır sizə. Əl əl şey. Otaqdır da burada otaq. Burada burada belə, hə? Zirzəmin içində. Suyun şırıltısına baxın orada. Ha. Bu ümumi binanın gələn bu bir. Bir də buranın ünvanı bir də deyin. Yeni yasamal 2. 10-cu bina, kooperativ binanın zirzəmisi. Əl telefonu nömrəsini deyin. 055 799 0858. Aha. Ağdam rayonuna məcburi köçkün. Hə, bir də zəhmət olmasa qapını aç çıxaq indi o bir otağa. Burdan belə əyilirsiniz, hə? Belə əyilirsiniz. Ha, bax görsən mən də əyildim aşağı. Aha. Oranı da işini yandırın. Ola nədir? Burada sizin yataq otağınızdır. Aha, pol yoxdur da burada. Beton dalmışsa, hə? Su burdan damır. Baba, bura bir yerə qoy. Aha. Buranı göstərək. Aha. Aha. Suyu da buralardan su axır da içəri. Deyim. Buradan su nəmiş. Bunu görürük ki, aha, sudur bastı. O bir də var, bir torpaq var. Qazmışam, su o aşağı. Şey, bu torpaqdan aşağı salıb pəncərə açmışam burada. Baxdı, bax torpağa qazmışam pəncərə. Deməli, bax bura da belə. Aha. Ağdamdan məcburi köçkün. Ya indi mən sənə bir dənə deyim ki, ərzəni hazırla sən. Yaxşı, mən indi səni başa salacağam. Ərzə yazmışam, noyabrdan vermişəm. Hı-hı. O gün də getdim. Fuad müəllim qəbulunda. Onu dedi, ərzə dedim, yazmışam heç sabah gəlməyə bax. Dedi ki, onda kitaba aldırdı qeyd ki, bunun bu çörəyi adı evdə bişirirsiz, hə? İsti söhbətdir. Allah köməyiniz olsun. Hə, bizdə də belə bişirirlər. Allah bizim analarımızı, bacılarımızı var eləsin. Ha, belə çörəklər bişirirlər, biz də yeyirik. Allah sağ eləsin. Aha. Bir dənə zəhmət olmasa. Asız insan var orada. Kim? Kim? Sənan var, Hüseynov. Aha. O mənə birini vermişdi, onu verdim İndi Eldar müəllimə ki. Demişdi, qobuda tikiləndə siz zirzəmi olduğunuza görə sizi köçürəcəksiniz. Hə, Sənan nə deyir? Sənan getdim, yəni bu sələ köçməmsiz deyir. Sənan Hüseynov deyir, hə? Bəli, köç dedim, hara gəlir. Ya inşallah cənab sədir, hörmətli bilirsən də Rövşən müəllim. İnşallah köməklik eləyəcək sizə. Zirzəmidən həqiqətən də ağır durumda olan ailələr var. Üç uşaqla ağır, yəni vəziyyətimiz çox gəlir. Pəncərə yox, bax belə. Keçədə qoymuşam. Bir ay olar, yeri köçəcəksək. Sənin bu üç dənə uşaqlarındır. Uşaqlar harda gedir məktəbə? Şuşa məktəbində burada. Şuşa məktəbində məktəbə gedirlər. Yoldaşın da məcburi köçkün deyil də, statusu yoxdur. Dörd nəfər alırsan. Sənin oğlundur o?